Salamlar. Uzun zamandır ki sizlərə lazımlı texnoloji avadanlıqlar göstərmirəm. Düşündüm ki, artıq bunun vaxtı çatıb. Bu videoda sizlərə göstərəcəyim bir ağıllı saatdır. Amma elə bir ağıllı saat ki, o həm də qulaqlıq ola bilir. Mən niyəsə Bluetooth qulaqlıqları sevə bilmirəm. Yəni mənə elə gəlir ki, onlar kabelli qulaqlıqların səs keyfiyyətinə çata bilmirlər. Amma bu aralar vaxtımın çoxunu yolda keçirdiyimdən düşünürəm ki, artıq mənə də bir Bluetooth qulaqlıq lazımdır. O səbəbdən qiymət olaraq ən normal və məqsədlərimə uyacaq qulaqlığı axtarmağa başladım. Qarşıma bu göstərdiyim saat çıxdı. Bir daşla iki quş. Həm qulaqlıq, həm də saat ehtiyacımı bir dəfədə həll etmiş oluram. Kənardan baxıldığında normal bir saat kimi görünür. Yan tərəflərində işıqlı bölmələri var və bu işıqlı bölmələrdən qulaqlıqlar çıxır. Maqnitlər hesabına yerlərini oturduqları üçün qulaqlıqların düşmə ehtimalı da çox azdır. Saatın qolları da asanlıqla çıxarılıb taxıla və ya dəyişdirilə bilir. Yəni bu, indilərdə tez-tez qarşımıza çıxan normal bir smartwatchdur. Proqramında da çox yaxşı ekran arxa planları var və bunlardan istədiyimizi seçə bilirik. Saatın şəkil çəkmə özəlliyi belə var. Yəni telefonumuza bağlı olduqda biləyimizi silkələsək, telefon kamerasında şəkil çəkir. Bütün ağıllı saatlar kimi bu saatda nəbz, təzyiq, qandakı oksijen səviyyəsini ölçə bilir. Telefondakı musiqiləri saat vasitəsilə idarə edə bilirik. Mahnıları açıb telefonun cibinə atırsan, qulaqlıqları taxırsan və qalan hər şeyi saatdan idarə edirsən. Bu saatin linkini YouTube-da videonun altına yerləşdirəcəm. İstəyənlər girib oradan sifariş edə bilərlər. Elə YouTube-a girmişkən kanalıma da abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək.